أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم And olsun tövşiye tövşiye çapanlara, and olsun dırnaqlarıyla qığılcım çıxaranlara, and olsun sübh çağı həmlə edənlərə ki, hücuma keçib tozanaq qaldıraraq, bunun içərisinə soxulurlar. Həqiqətən insan Rəbbinə qarşı yaman nankordur. Özü də bunun şahididir. Həqiqətən o, var dövlətə çox hərisdir. Məyər o bilmir ki, qəbirlərdə olanlar çıxardılacağı və kökslərdə olanlar aşkar ediləcəyi zaman, məhz o gün Rəbbi onlardan xəbərdar olacaqdır.